Gədəbəydə ötən gün saat 18 radələrindən başlayaraq təxminən 1 saat ərzində yağan güclü dolu və leysan bir insanın ölümü və ciddi fəsadlarla nəticələnib. 32 yaşda Gədəbəy sakini Osman Rızayev meşədən qayıdarkən çay yıxılıb və sel onu aparıb. Gecə saatlarında kənd sakinləri onun meyitini hadisə yerindən 3 kilometr aralıda aşkar edərək ailəsinə təhvil verib. Məlumata görə mərhum evli olub, 2 övladı var. Ümumilikdə isə sel və daşqın əraziyə ciddi ziyan vurub. Sakinlərin təsərrüfatına da ciddi ziyan deyib, malqara məhv olub. Hazırda Gədəbəydə hava durumu normaldır, yağmursuzdur. Sel olurdu həmişə, amma birdən-birə ani momentdə elə bir fəlakət oldu ki, heç cəmatın da belə bir hadisə olduğundan xəbəri yox idi. Belə bir qasırğa vəziyyət yaranmışdı, tamamilə sınıq görünmürdü, yağız leysan yağışdan. Bu haradasa 2 saat davam elədi. Çox böyük bəlalı sel idi də bu. Hələ belə sel görünməmişdi qardaş oğlu. Qaldı cəmaat elə bir, olurdu bundan qabaq yağış olurdu həmişə, amma belə olmurdu. O yağış olanda cəmaat hazırlığını görürdü, malını, qoyununu, quzusunu dama həyata doldururdu. Amma bu yağışda imkan yaranmadı ki, cəmaat özünü bir, bu yağışda müdafiə eləsin. Ha, tez bir vaxtda 2 saat ərzində eşiyə çıxmaq qeyri-mümkün idi. Çölə çıxmaq qeyri-mümkün idi. Qardaş, dünən yağan yağış nəticəsində güclü sel gəlib, evin arxasında 50-60 metr dərinliyində çuxur yaradıb, toylalarımız su içindədir, evin damı, yaşadığımız otaqlar su içindədir, evin arxası uçqun vəziyyətində yaşanası mümkün deyil. Ona görə içəridə evdə yaşayan ailənin uşağı daratmışıq, başqa yerdə qohumlardadır. Özümüz də mama ilə hal-hazırda yağanda yağış və bu çadırın altında, nə bilim, evdən kənar yerdə yağışdan qorxanırıq. Evdə hal-hazırda yaşamaq mümkün deyil. Rayonun Şınıq ərazisində olan bir neçə kənddə güclü leysan və dolu yağıb. Yağıntı nəticəsində ərazidə olan Dərman çayda suyun səviyyəsi artıb, bir neçə körpüyə ziyan dəyib. Güclü yağış və dolunun kənd yollarına və əkin sahələrinə ziyan vurduğu bildirilib. Cəbir Məmmədov, Səs TV, Gədəbəy.